derece uğrunda yarış çok keskin olacak. Qeyd edim ki, final yarışları mayın 9-unda olacak ve Tokyo Olimpiyadasına 3 lisensiyanın sahibi müəyyənləşdiriləcək. İndi isə Belarus gimnastları 5 topla hərəkətlərə başlayırlar. Belarusiya komandası da ilk 8-liyə layiq olduğunu nümayiş etdirdi. Və indi liderlər qrupunda komandalara diqqət yetirərkən bir məqamı məni vurğulamaq istəyirəm. Burada A qrupunun komandaları daha çoxdur. Azərbaycan, Özbəkistan, İsrail, Braziliya və Türkiyə. B qrupundan isə Bulqaristan, İtaliya və Ukrayna komandaları. Amma bir məqamda demək lazımdır ki, ümumi yekunlara görə liderlər də elə B qrupundan da Bulqaristan və İtaliya komandaları. Onlar B qrupunda daha yaxşı nəticələr göstəriblər. Müvafiq olaraq 45,55 və 43,7 bal. Azərbaycan komandası isə 43 bal qazanıb. İndi isə Belarusiya komandasının şuna verilən qiyməti elan olunmalıdır və düşünürəm ki, bu nəticə onlara ən azı ilk altılığa daxil olmağa imkan verəcək. Bu da o deməkdir ki, ya Braziliya ya da Türkiyə komandası da ilk 8-likdən kənarda qalmalı olacaq. Belarusiya komandası əsasən burada hərəkətlərin mürəkkəbliyinə daha çox diqqət yetirirdi. Növbədə isə son iki komanda qalıb. İspanya və Qazaxıstan, onlar da öz növbələrini gözləyirlər. Bir gün sonra dediyim kimi S və D qruplarında da təsnifat yarışları keçiriləcək və mayın 9-unda artıq
grup hareketlerinde hem 5 top hem de 3 helge ile de 2 cüt bürzle final yarışları geçirilecek. 42 tam %75 ve ümumi hesapta 4. yer. Növbe Belarus komandasınındı. Favoritlerden sayılan Belarus kollektivi dünya gimnastikasında en güçlü ülkelerden biri sayılır. Belarus ister ferdi yarışlarda ister grup hareketler üzere yarışlarda bu ülkenin nümayendeleri hemşe en öncü sıralarda olurlar. Ve Bakı'daki Dünya Kubokunda bu defa 3 algı ve 2 cüt gürzle hareketlerini nümayiş ettirir Belarus komandası. Belarus komandasının yüzlerini görürsünüz tribunada. Məhz hal-hazırda azarkeşlerden boş kalan tribunalarda azarkeşler yoktu ama tabi ki komandaların yüzleri var. Onlar azarkeşlere sanki əvəz edir. Ve Belarus komandasının federasyon yüzleri, məşçiler, teknik işçiler, onlar da öz komandalarını, öz gimnastlarını salamlayırdılar tribunalardan. Tabii ki tribunaların boş olması da bildiğiniz gibi pandemi ile alakadardı. Koronavirüs pandemiyasının fəsadları hal-hazırda yarışları azarkeşlerle keçirmeye imkan vermiyor. Ancak inanırız ki tezlikle bu vəziyyətdə düzeləcək. Pandemiya yok olacak ve artık biz bütün gimnastika yarışlarında, eləcə də doğma Bakımızda, Milli Gimnastika Arenasında azarkeşlerle dolu bir tribuna görəcəyik və azarkeşli bir yarış görəcəyik. Çünkü Bakı publikası xüsusilə dünya gimnastika yarışlarında xüsusilə fərqlənir və bizim azarkeşlerin istər öz gimnastlarımıza, istərsə də ümumiyyətlə digər ölkələrin gimnastlarına qiymət verməsi, azarkeşli etməsi ayrıca fərqlidir sanki.
39'da mı?